Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Allahümme salli ala Muhammed. Ali Muhammed. Ve ala ehli beytihi tayyibin tahirin masumin mukarramin. Siyumel hüccah beqiyetillah fil aradin. Ruhi ve ervahul alemin li turabi meqdemihil fida ve la'natullah ala e'daihim ecma'in minel an ila kıyami yevmiddin. Euzu billahi mineşşeytanirracim. Rabbi şirah li sedri ve yessir li emri. Vahlul uqdeten min lisani yefkahu kavli. Esas mevzumuz bugünlərdə nəfslə mübarizədir. Bir daha icazə versəydiniz, nələr danışmışıq bugünə qədər? Bunları bir daha qeyd edeyim. Bunu da nəzərinizə çatdırıram ki, mənim danışdıqlarım sırf təkrar olmur. Yəni, xülasəni deyəndə, çalışırıq o deyilən sözləri başqa misallarla zənginləşdirək. Yəni buna bir eşitdiyim, keçən gün eşitdiyim söhbət kimi baxmayın. Özüm məqsədli şəkildə təkrar edirəm ki, bir neçə təzə misallarla zənginləşdirək ki, fikrimiz tam şəkildə aydın olsun sizə. Biz dedik ki, bu neçə gündə bunu deyirdik ki, biz daha yaxşı yaşamaq üçün və daha yaxşı bəndəli eləmək üçün proqrama möhtacıq, həyat proqramına ehtiyacdıyıq. Adətən, əxlaq kitablarında belə bir proqram təqdim olunmur bizə, yaşam proqramı, həyat proqramı. 50 dənə yaxşı əməl yazır, deyir, bunları eləmək lazımdır, məsələn. 50 dənə də pis əməl yazır, deyir, bunları tərk eləmək lazımdır. Bu proqram deyil. Nəyi elə, nəyi eləmə bu proqram deyil. O sadəcə siyahıdır ki, bu əməlləri eləmək lazımdır. Namaz vacibdir, oruc vacibdir, həc vacibdir, filan şey vacibdir, filan şeylər haramdır. Bu həyat proqramı deyil. Bu pərakəndə hökmlərdir. Bir-birindən ayrı, əlaqəsiz hökmlərdir. Proqram gərək ümumi bir yol olsun, hədəfə doğru, ümumi bir istiqamət olsun, hədəfə çatdırsın. Bütün bu pərakəndə hökmləri bir saf üzərində birləşdirsin, təsbihin dənələri kimi bir yerə yıxsın dinin hökmlərini. Bir də diqqət üzü buna çəkmək istəyirəm ki, biz yaxşı yaşamaq və yaxşı bəndəli etmək üçün proqrama möhtacıq. Yaxşı yaşamaq və yaxşı bəndəli etmək üçün proqrama möhtacıq. Yəni, hər hansı proqram həyatımızı düzəldirsə, səhmana salırsa, bəndəliyimizi də düzəldir. Yəni, həyatı bəndəlikdən, ibadətdən, itayətdən ayırmamalıyıq. Bir proqram ki, bizim həyatımızı səhmana saldı, deməli, bəndəliyimizi də islah elədi. Bir proqram ki, bizim bəndəliyimizi islah elədi, həyatımızı da dəyişdi. Biz elə bir yol təqdim eləməli insanlara ki, hər kəs dindar olub-olmamasından aslı olmayaraq, bu proqramın faydasını görsün, xeyrini görsün və qəbul eləsin. Həm dindar, həm qeyri-dindar üçün bu proqramın effektiv olduğu sübut olunsun. Çünki bu effektiv bir proqramdır. Bu universal yoldur. Təqdim elədiyimiz yol universal yoldur. Hamı üçün effektivdir. Həyatın qayda qanunlarını nəzərə alan bir proqramdır. Hədislərə və Quran ayələrinə baxsaz,
Görərsiniz ki, bu məntiqə müraciət edir. Quranda, hədislərdə. O məntiq budur ki, sən dindar olmasan da bu şəkildə yaşamalısan ki, həyatın abad olsun. Bu, Quranın məntiqidir. Hədislərin məntiqidir. Biz elə bir yol tapmışıq, mənə elə gəlir ki, bu Ramazan ayı söhbətlərində, sizlə bir yerdə, biz elə bir yol tapmışıq ki, həm həyatımızı abad eləyir, həm dinimizi bu yolu gedə bilsək. Mən buna heç şəkkim yoxdur. Mən böyük iddia eləyirəm, bax bu minbərin üstündən, Ramazan ayında. Mən iddia eləyirəm ki, bax bu danışdığımız yolu bütün şərtləri ilə gedə bilsək, həm dünyamız abad olar, həm axirətimiz. Dünyamız abad olar sözün dərin mənasında götürün. Yəni, demirəm, sabahdan biz dünyamız abad olar deyəndə elə bilirik ki, problemlərimiz hamısı həll olacaq. Yox, sözün həqiqi mənasında həm dünyamız abad olar, həm də mənəviyyatımız səhmana düşər. Bu, belə bir yoldur. Bax, bu istisna günlərdir. Bu günlər gərək xüsusi məsələlər danışılsın. Bu ildə bir dəfə fürsət düşüb ki, gəlib məcburən oturmuşsunuz burada da, başqa gedəcək yeriniz yoxdur. Gəlib oturmuşsunuz, mən də fürsətdən istifadə eləyib çalışıram ki, bizə lazım olan çox mühüm məsələlərə toxunaq. Bizim yaşayış proqramına ehtiyacımız var. Bu proqram bizim həm dinimizi, həm həyatımızı səhmana salmalıdır. Sonra nə dedi? Yadınızdadır. Dünən danışırdıq bu barədə. Dünən bir də bunu dedi ki, bu proqram insanın quruluşuna və həyatın qayda qanunlarına uyğun olmalıdır. Yadınızdadır, dünən dedim. İnsanın quruluşuna və həyatın qayda qanunlarına uyğun olmalıdır. Ona görə də praktiki olmalıdır, xəyali bir proqram olmamalıdır. Bizimlə və həyatımızla əlaqəsiz olmamalıdır bizim həyat proqramımız. Bir hədis var bu mövzuda, çox məşhur hədisdir, amma çox qərib hədisdir. Heç çox adam başa düşmür bu nə hədisdir, nə demək istəyir. Çox məşhurdur, həmişə deyilir, eşidir, amma bilmirik nə deyilir burada. Buyurur ki, mən ərəfə nəfsəhu fəqəd ərəfə Rəbbəh. Kim özünü tanısa, Rəbbini tanıyar. Yəni, özü tanı, özündən başda Allaha tərəf getməyi. Allaha tərəf gedən yol özündən başlanır. Özünü tanı, dəyərləndirsən, kimsən, sonra özündən, özünü tanımaq vasitəsilə Allahı tanı. Bu çox dərin hədisdir. Amma bizim bəhsimizlə əlaqəsi budur ki, proqram bizim quruluşumuza uyğun olmalıdır. Bir insan kimi bizim ruhumuzun bir quruluşu var, bir skeleti var, bir, necə deyim sizə, təməli var, bünövrəsi var, binası var, ruh bir quruluşa malik olan bir varlıqdır. Bilirsiniz, insan hansı məqsəd üçün yaranıbsa, ona uyğun yaranıb. Bir daha deyirəm cümləni. İnsan hansı məqsəd üçün yaranıbsa, ona uyğun yaranıb. Necə soyuducu meyvələri, yeməkləri soyutmaq üçün yaranıb, quruluşu da ona uyğundur. Çünki bunun funksiyası soyutmaqdır. Təyyarə göyə pərvaz eləmək üçün yaranıb, quruluşu da hədəfinə uyğundur. İnsan hansı məqsəd üçün yaranıbsa, ona uyğun yaradılıb. Yəni, bunu yadda saxlayın ki, insan yaradılışının hədəfi ilə uyğunluğu var. O məqsədə müvafiq yaranıb. Ona görə də biz əvvəl tapmalıyıq ki, insan kimdir, nə məqsəd üçün yaranıb ki, proqramda onun için iç ehtiyaclarını təmin eləyə bilsin. İnsan kimdir sualına cavab vermədən çoxlar insan üçün proqram axtarır ki, necə yaşamalıdır insan. Yanlışlıq bundadır. Əvvəl müəyyən eləyək bu kimdir, bunun quruluşu nədən ibarətdir ki, proqramda bu quruluşa uyğun olsun. Bağışlayın, biraz üz-üzü görünə bilər, bu dərs kimi görünə bilər, amma məcburam bunları bir-bir sadalayım sizə. Elə bir proqram olmamalıdır ki, dünya yaşayışına uyğun olmasın, tələblərinə cavab verməsin. Biz harada yaşayırıq? Biz dünyada. Yəni, elə bir yerdə yaşayırıq ki,
Hər şeyi bizdən alacaq, məsələn, bu bir xüsusiyyətidir. Və çətinliyi bizə daddıracaq. Biz elə bir yerdə yaşayırıq ki, hər şeyi bizdən alacaq və çətinliyi bizə daddıracaq. Cavanlığımızı alacaq əlimizdən. Cavanlar çox məğrur olmasın. Hamınızın əvvəlcədən deyirəm, cavanlığınızı bu dünya əlinizdən alacaq. Muhammed Ali Muhammed'e salavat deyək. Allahümme salli ala Muhammed Ali Muhammed. Deyirlər, sənin səsindən nəsə var ki, mən ərdən deyirlər, sən danışanda biz yuxuluyuruq. Bəzi adamlar axşam yatanda qoyuruq möcüzələri, yaxşı, rahat, şirin-şirin yatırıq. Mən ona görə salavat deyirəm ki, oyansınlar bəli yatanlar. Bu dünya bizim cavanlığımızı əlimizdən alacaq. Sağlamlığımızı əlimizdən alacaq. Sərvətimizi, var dövlətimizi əlimizdən alacaq. Ona görə də bir çətinlik sənə üz verəndə aləmi bir-birinə qatma. Ki, bu nə idi? Niyə belə oldu? Elə təəccüblənirik hərdən çətinliklərə. Niyə belə oldu? Elə bil ki, belə olmalı deyil. Elə bil biri ringə çıxır döyüşməyə, deyir, bu mən niyə vurur? Bunu vurdu, bunu səni vurmalıdır. Bu işin qaydası budur. Həyatda problem qabağımıza çıxanda hərdən elə təəccüblənirik ki, elə bil ki, bu yerin adı bu deyil. Bu yerin adı budur ki, bu səni problem yaşadacaq. Xahiş edirəm, bunu bir dəfəmlik başa düşəyim. Bu yer problemlər, bəlalar, çətinliklər yeridir. Buranın qaydası, qanunu budur. Deyim, mən kimə nə eləmişdim ki, belə oldu? Lazım deyirsən, kimə sənə eləyəsən ki, sənin çətinliyə düşəsən? Sən heç kəsə heç nə eləməsən də, bu dünyanın xasiyyəti budur ki, bura çətin bir yerdir. Dünyanın qaydası, qanunu budur. Biz belə bir dünyada yaşayırıq və həyat proqramımızda bu dünyanın bu xüsusiyyətlərini nəzərə almalıdır. Xəyali, utopik nəzəriyyələr əsasında həyatımızı qurmamalıyıq. Həyatın qayda qanunlarını nəzərə almalıyıq və ona uyğun proqram tərtib eləməliyik. Həyat hədislərdə var ki, əziyyətdir. Ya səni həyat yoldaşın əziyyət eləyəcək. Hədislər açıq deyir. Ya həyat yoldaşın, olmasa qonşun, bu ikisi də olmasa küçədən biri tapılacaq sənə əziyyət verəcək. Qoymaz sən əziyyətsiz qalasın. Axırı bir mərdim azar tapılacaq ki, gəlsin, sənin qanı qaralsın. Bu həyatın qaydası qanunudur. İnşallah olmaz. Belə deyir, yalan inşallah, səhv inşallahdır bu. İnşallah belə olmaz. Bunu deməklə yox. İnşallah ki, belə olacaq. İnşallah ki, belə olacaq. Bu çətinlikləri dadmalısan. Dinşünaslarımız həyatşünas deyil deyə bugünə qalmışıq. Dinşünaslarımız həyatşünas deyil deyə bugünə qalmışıq. Din adından danışanlarımız həyatı tanımır deyə. Həyatı dəyərləndirə bilmir deyə. Elə bir proqram təklif edə bilmirlər ki, reallıqları nəzərə alsın. Bizim əsas problemlərimizdən bilirsiniz nədir? Dinlə bağlı problemlərimizdən. Çünki bizim din adından təqdim etdiyimiz proqramlar real həyatımızın tələblərinə cavab vermir. Həyatı tanımadan hansısa mistik şeylər danışırıq, qeyri-real. Reallığı nəzərə almır. Reallığa uyğun deyil. Azdır belə kitab ki, insanşünaslıq, həyatşünaslıq, dinşünaslıq. Bu üçü bir-birinə bağlıdır. Bunlar əhatə eləsin. Quranda görün nə qədər ayə həyatı tanıtdırır, həyatdan danışır. Dünya həyatı budur, filan qaydası filandır. Çünki həyatı tanımadan dini tanımaq olmaz, dinə bağlanmaq olmaz. Din deyir ki, Quran deyir ki, oyun qaydaları budur. Kafir olasan ya mömin, burada oyun qaydaları budur. Gərək qaydaları biləsən. Dünyada oyun sözünü mən demirəm. Allah Quranda dünya həyatına oyun oyuncaq deyir. Və bu oyunun qayda qanunları var. O qayda qanunları gərək əvvəlcədən biləsən.
qaydanı bil, yaşayış qaydasını. Dindən danışmıram, ələ. Yaşamağın qayda qanunları var. Onları bil, ona uyğun yaşa. Proqram insana və həyata uyğun olmalıdır. İndi izah eləyək bunu. İzah eləyək bunu. İnsan kimdir? İnsan kimdir? İnsan dedi ki, malik olduğu ən dəyərli şey insanın qəlbidir. Razısız. İnsanın malik olduğu ən dəyərli şey insanın qəlbidir. O da müxtəlif meyl və istəklərdən ibarətdir. İnsanın ən dəyərli şey onun qəlbidir. O da müxtəlif meyl və istəklərdən ibarətdir. İnna xələqnəl insan min nütfətin əmşacin nəbtəli. Biz insanı qarışıq nütfədən yaratdıq, Allah qorusun. Nütfətin əmşac, əmşac qarışıq bir şey deyirlər. Yəni, müxtəlif meyllərdən ibarət bir ruh verdi ona. Müxtəlif. Bizim içimizdə imtihan vasitəsi olan meyllər var. İnsandan danışırıq, insan kimdir? Sualına cavab veririk. Bu meyllər və istəklər mühərriklərdir, bizi hərəkətə bunlar sövq etdirir. İstəklər olmasaydı, biz hərəkət eləməzdik. Bizi hərəkət elətdirən bizim istəklərimizdir. Nəsə istəyirik, durub dalıca gedirik. Heç nə istəməsəydik, biz onlar oturardıq, baxardıq bütün gün. Biz nəyəsə istəyirik deyə hərəkətə başlayırıq. Bu istəklər mühərrikdir, bizi hərəkətə yönəldir. Qəlb müxtəlif istəklərin toplusudur. Qəlb buna deyirlər. Bunu istəyirəm, onu istəyirəm, filan şey istəyirəm. Bax, qəlb bu istəklərdən ibarət bir yerdir. Bu istəklər bəzən ziddiyyətlidir. Bir-birinə zidd istəklərdir. Bir-birinə ziddir. Bir növ əlaqə deyil, fərqli növlərdən olan əlaqədir. Ona görə də bu meyllərin birinə tərəf gedəndə o birindən imtina eləməlisən. İkisi bir yerdə olmur. Bax, bu qaydadır. İstəklər bir-birinə ziddir və bu istəklərin birinə tərəf gedirsənsə o birinə mütləq yox deməlisən. Birindən biri üçün keçməlisən. Birini birinə qurban verməlisən. İstəklərimiz bizim çoxdur içimizdə. Deməyin ki, mən ancaq filan şey istəyirəm. Yalan sözdür bu. Deyin, mən ancaq yaxşı ailəm olsun, pulum olsun, işim olsun, maşınım olsun. Evim olsun. Bunların hamısını verdilər. Səhər deyə bilirsən, filan şey də olsa yaxşı olar. Onu da verdi, filan şey də olsa, heç vaxt deyəmək, mən ancaq bunu istəyirəm, yalan sözdür. İnsanın çox sayda istəkləri var. Çox sayda istəkləri var, müxtəlif istəkləri var. Və bu istəklərin bəziləri bəzilərinə ziddir, biri-biri ilə düşməndir bəzi bu istəklər. Bizim çətinliyimiz, bax, buradan başlanır. Giriftarçılığımızın başlanğıcı budur. Deyir ki, insan üçün çətindir. Çətinliyimiz buradan başlanır ki, bizim istəklərimizin bir çoxu bir-birinə ziddir, düşməndir bu istəklər bir-birinə. Və dava başlayır içimizdə istəklər arasında. Dava başlayır. Sözün əsl mənasında amansız dava başlayır içimizdə, istəklərimizin arasında. Bu insanın zatındadır. Bu mübarizə insanın həqiqəti deməkdir. Bu mübarizə insanın kimliyini müəyyən edir. Daim içində zidd istəklər arasında dava gedir, mübarizə gedir. Hökmən nəyisə, nəyəsə qurban verməlisən. Başqa yolu yoxdur. Seçməlisən. Seçim sənin alnına yazılıb. Seçimdən qaça bilməyəcəksən. Dillər alın yazısı, alın yazısı yoxdur. Bir şey yazılıbsa alına, o da seçimdir. Özün seçməlisən. Seçim eləməlisən. Məcbursan seçməyə, sən belə yaranmışsan. İnsan yəni bu, ona görə sənə insan deyirlər. Ona görə sənə mələk demirlər. Ona görə başqa təqramizatlar demirlər. Sən insansan, insansan yəni seçməlisən. Sən hamısını istəyirsən, dərd budur ki, sənin əsas dərdin budur ki, birini seçməlisən, bir neçəsini seçməlisən, hamısına çatmayacaqsan. Bu qaydadır. Bu istəklər çoxdur, bil ki, hamısına çatmayacaqsan, bəzilərini seçib, bəzilərini qurban verməlisən. Dava burada başlanır. Hansını seçim, hansını, hansına qurban verim.
Və gəlirəm əsas sözümün üstünə. Sonra nə dedi yadınızda salın dünən? Dedi ki, insanda iki qrup istəklər var. Yadınızdadır, iki qrup istəklər. Bir səthi istəklər, üzdə olan, çox üzdə də olar, maddi meyllər. Üzdə olan istəklər. Yəqin ki, mən də sabah bu xülasəni deməyəcəm. Bəlkə də axırıncı dəfədir ki, bu indiyəcən danışdıqlarımızı təkrar deyirəm. Deyirəm ki, həqiqə olsun beynimizə. Yəqin də sonra deməyəcəm. Ona görə diqqətli olun ki, daha təkrar eləməyəcəm. İnsanın istəkləri iki növdür. Bir qrup istəklər səthidir, üzdədir, maddi meyllərdir, aşkardır. Bir qrup istəklər var, dərindədir, dibdədir, içəridə olan istəklərdir. Gizdin olan istəklərdir. Dava əslində bu iki qrup istəklər arasındadır. Səthi istəklər ki, üzdədir maddi meyllər, dərin istəklər mənəvi, ali istəklərdir. Allaha pərəstiş, Allaha yad etmə, Allaha itayət. Bunlar dərində olan istəklərdir. Bunların arasında dava gedir. Səthilər üzdədir, zəifdir, güclü görünür, çünki üzdədir. Dərində olanlar güclüdür, amma dərindədir, üzdə deyil. Obirləri tez hiss eləyirsən, o saat özündən deyir, acam mən, aclıq üzdə olan istəkdir, amma zəif istəkdir. Mənəvi teşnəlik içində var, suzluq, o güclü suzluqdur, onu hiss eləmək lazımdır sadəcə. Onlar hiss olunmur. Birincilər zəif ləzzəti də azdır. Biz ondan başqa heç bir ləzzət tanımırıq deyə deyir, əcəb ləzzətlidir. Amma çox zəifdir. Çünki ondan başqa bir şey görməmişik deyə. Biraz yemək yürüyü, havaya çırıq, bəh, bəh, bəh. Mən demirəm, bəh, bəh, tərif olması məqamları var. Amma o qədər də bəh, bəh düşmür. O get dərindəkiləri tap, onların ləzzəti qat-qat bunlardan çoxdur. İkincilərin ləzzəti güclüdür. İnsan özü də bilmir ki, ruhunun dərinliyində bir sıra istəklər var. Onları üzə çıxartmaq lazımdır. Onları üzə çıxartmaq lazımdır. Onları üzə çıxart, təmin elə, bax gör nə keyf eləyəcəksən. Heç nədən o keyfi əldə eləyənməzsən? Yemək, içmək nədir? O içəridə dibdə olan istəkləri üzə çıxart, mənəvi istəkləri. Başda onları təmin eləməyə. Gör, onda nə ləzzət alacaqsan. Səthi istəklərə qərizə deyirlər, yadda saxlayın. Bunlar terminlər. Üzdə olan istəklərə qərizə deyirlər, dibdə olan istəklərə fitrət deyirlər. Üzdə olan maddi meyllər, cinsi meyl, yemək, içmək, başqa-başqa istəklər, onlara deyirlər qərizə. Dibdə olan Allah pərəsti, mənəvi istəklərin adına deyirlər fitrət. Bunu da deyim sizə, insanın lap dibdə olan istəklərinin bir ümumi adı var. Bir ümumi adı var, o da Allaha qovuşmaq istəyidir. İnsanın əsas arzusu budur. Əsas istəyi budur. İnsan bir cümlə ilə desək nə istəyir? Allahı görmək istəyir, mənəvi mənada. Allaha qovuşmaq istəyir. Bu insanın əsas istəyidir. İnsan ruhunun ən başlıca xüsusiyyətidir. Desək bir cümlə ilə bir istək nədir? İnsanın bir dənə istəyi əsas. O istək dərindədir, çox dərindədir. O nədən ibarətdir? O insanın həqiqi istəyidir. Allahla görüşmək istəyir bu insan. Bunun bir dənə arzusu odur. Bunun yeganə arzusu odur. Özü bilmir. Bütə ibadət eləyir. Yaxud Allah yoxdur, ateist. Amma dibdə, bunun da qəlbinin dibində Allaha qovuşmaq istəyi var. Özünün xəbəri yoxdur. Onu üzə çıxartmaq missiyamız var, vəzifəmiz budur. Hədislərdə ona görə deyir ki, insan xəzinə kimidir. Belə daha doğrusu, mədən kimidir. Mədən kimi. Qızıl və gümüş mü? Yəni, dibdə olan dəyərli xəzinələr var, onları üzə çıxartmaq lazımdır. İnsanların hamısının istisnasız içində Allahla görüşmək arzusu var. Sadəcə insanın özünün xəbəri yoxdur. Bu, yemək istəyi kimi deyir, hamı bilsin ki, mən acıram, yiyirəm.
Su istəyidir, bu üzdədir. Hamı bilir ki, mən su istəyirəm. Amma bu biraz dərindədir. İnsanın hətta özünün xəbəri yoxdur ki, insanın içində Allaha qovuşmaq istəyi var. Dükandan almağa ehtiyac yoxdur. İçəridədir, daxildədir. Və nəhayət, bu daxildə olan, dibdə olan istəyləri necə üzə çıxartmalıyıq? Üzdə olan istəyələrin başını kəsməklə. Zahiri meyilləri ali meyillərə fəda eləməliyik. Din bizdən bunu istəyir. Dinin bizdən istədiyi budur. Bütün din bunun üçün gəlib ki, üzdə olan istəyləri ali istəyələrə fəda eləyəsən. Bir haşiyə çıxıram. İmam Hüseyn əleyhissalamın yeri hardadır? İmam Hüseynin qəribə yeri var. İmam Hüseynə məhəbbət bunların harasında yerləşir? İmam Hüseynə məhəbbət hansı istəkdəndir? Üzdə olan ya dərin istəkdəndir? Qəribə bir şeydir ki, İmam Hüseyn əleyhissalama olan istək fitrətdə olan, dərində olan istəkdir. Amma üzə tez çıxır, hamısından tez o çıxır. Yəni, içəridə olanların ən üzdə olanı İmam Hüseynə olan məhəbbət. Allaha sevgini üzə çıxartmaq üçün bir ömür nəfsinlə mübarizə aparmalısan. İmam Hüseynə məhəbbət Allahın məhəbbətin bir şöbəsidir. Amma heç mübarizə aparmadan ən günahkar adam da o məhəbbəti hiss eləyə bilir. Fitri, dərin hissdir, amma üzə çıxır. Üzə çıxa bilir. Bu bir haşiyədir, deyirəm. Kərbəlanı Allah bunun üçün qərar verdi. Bu Məhərrəm olsaydı bu barədə danışardıq. Kərbəlanı Allah bunun üçün qərar verdi ki, o səsini eşitmədiyimiz, lap dərində olan meyllərimizi Kərbəla rupor kimi üzə çıxardır. Ona görə biz Məhərrəmdə günahkar da olsaq, içimizdə olan səthi meyllərə qələbə çalmasaq da onu hiss eləyirik, o mənəvi eşqi hiss eləyirik. Allah Kərbəlaya belə bir möcüzə verib. İnsan bağışlayın sözümü, yekunlaşdırıram. İnsan üzdə olan meyllərlə mübarizə aparmalıdır. Ki yavaş-yavaş gizlində olanlar üzə çıxsın. Çıxdıqca o istəkləri təmin edirsən, bilirsiniz nə ləzzətlər aləminə düşürsən. Kəş burada bir nəfər olardı, mən danışdıqca məni təsdiq elərdi ki, hə, düz deyirsən, mən bu halları yaşayıram. İnsan o həqiqi istəklərini üzə çıxartsın, başlasın onları təmin eləməyə. İnsan ibadət istəyir, ibadət istəyini ona versin. İnsan zikr istəyir, zikr istəyini ona versin. İnsan bir çox mənəvi meyilləri var. O aləmə düşsün, onları üzə çıxardandan sonra o ləzzətin bir zərrəsini dünyanın hamısına dəyişməz. İnsan ağlı ilə müəyyən eləməlidir. İnsan, bax, bu təzə sözdür, dünən bunu deməmişdi. İnsan hardan bilsin ki, nəyi nəyə fəda eləməlidir? Onu müəyyən eləmək üçün Allah ağlı verib bizə. Bax, ağıl bunun üçündür. Ağılda bu qüdrət var ki, tapsın nəyi nəyə qurban verməlidir. İnni la uhibbul afilin, İbrahim peyğəmbərin dilindən deyir. Deyim, mən aradan gedənləri sevmirəm, əbədi şeyi sevirəm. Ağıl müəyyən edir ki, hansı istəyi hansına qurban verəsən, əbədiyyəti götürəsən ya müvəqqətini. Bunu ağıl deyir ki, ağıllı ol, müvəqqətini qoy, əbədini dalıca qaz. Bunu çox demişəm. Leyli xəstələnir, məzununa deyirlər, nə sözün var? Nə tapşırığın sözün, deyir, heç nə məzununa bir söz deyin ki, elə könül bağlayanda eləsinə bağlasın ki, bir qızdırma ilə zəifliyib aradan getməsin. Elə bir şey ki, möhkəm olsun, qalan olsun, əbədi olsun. Bunu ağıl müəyyən eləyir. Elm ağla məlumat verir ki, mən eşitmişəm ki, filan şey filandır. Elm ağlın müşaviridir, qərarı ağıl verir. Bir gün danışacağım Allah qoysa sizə, qismət olsa, ağılla həvai nəfsin davası. Ağıl üstün tərəfə çağırır insanı, hava aşağı istəklərə. Həva sözü işlənir. Həva Quranda işlənən sözdür. Ağıl insanı ali istəklərə çağırır, həva ani istəklərə, keçici istəklərə. Ağıl deyir, azdır, tez keçəcək, boş ləzzətdir bu. Bir an gəlib keçəcək. Həva deyir, soğan olsun, nəqd olsun.
İndi bu saat istəyirəm. Bu saat səbrim yoxdur gözləməyə. Ağıl deyir ki, bu gəlib keçib gedəcək boş şeydir. Ali istəklər var. Dava bunların ikisinin arasındadır. Hava deyir, dəva deyir, tez yiyin bu haramı. Ağıl deyir ki, yemə burnundan gələcək. Beş bir anlıq ləzzətdir. Böyük şeydən saxlayacaq səni. Davam eləyək və yekunlaşdıraq. İnsan üzdə olan istəklərini təmin eləməyə başlasa, iki dənə dərdə düşür. Üzdə olan istəklərini təmin eləməyə başlasa. Deyirik ki, məsələn, bugündən mübarizə azad aparmırıq. Nə istəyirik, onu eləyək. Mənim sözlərimin heç birini qəbul eləmirsiniz. Deyirsiniz ki, boş sözlərdir. Sabahdan ürəyim nə istəyir o zahirdə? Onların hamısını eləyəcəm. İki dənə dərdə düşəcəksiniz, Allah eləməsin. Bir dərd budur ki, istədiyi eləyəcəksən, aram olmayacaqsan. Bu istədiyi eləmək səni aram eləməyəcək. İkinci də budur ki, istədiklərinin hamısına çatmayacaqsan. Bugündən qərar versin ki, nə istəyirəm onu eləyim, iki dənə dərdə düşəcəksən. İstədiklərini eləyəcəksən, ürəyin aram olmayacaq. Yenə nəsə istəyəcəksən. Sənə əsas lazım olan aramlıqdır, ona çatmayacaqsın. Bir də ki, bunu da əvvəldən bil ki, bütün arzularına çatmayacaqsan. İləl-məvludi müəmməli mala yudrək. Müəmmili mala yudrək. Əleyhissalam məktubunda deyir, elə bir insana övladıma yazıram ki, arzularına çatmayacaq. İnsanın iki qəmi olacaq dünyada. Bir qəmi budur ki, arzularının bəzisinə çatmayacaq, qəm çəkəcək. Bir qəmi də budur ki, çatdığı arzular da onu aram eləməyəcək, başqa şey istəməyə başlayacaq. Bundan qaçanmayacaqsan, özü Allahda bilməyəcəksən. Gəlin özümüzü allatmayaq. Bizim biz əsas problemimiz nədir? Hər şey gün kimi aydındır. Qəribədir. Özümüzü alladırıq. Biri-birinə deyir ki, oxudun qəzetdə ki, siqaret çox ziyandır. Ziyanlar deyir, hə, oxudum, hər şeyə ziyandır siqaret. Deyir, indi nə deyir, nə qərar versən, siqaret çəkməyəcəksən, deyir, yox, qəzet oxumayacam. Bizim vəziyyətimiz buna bənzəyir. Biz özümüz özümüzü alladırıq. Biz özümüz özümüzü alladırıq. Bilirik. Deyir ki, qoy beynimdən çıxardım. İnşallah mənim üçün belə olmaz. Valla belə olacaq. Allah başa salır ki, bu dünyaya bel bağlama. Bu dünyanın qaydası, qanunu budur ki, səni qanı eləməyəcək. Bir sıra istəklərini verəcək, soymayacaqsan. Bir sıralısını verməyəcək, əbədi əzab əziyyət içində olacaqsan. Bir dəfəmli bunların yerini qoy, bunlarla vidalaş, tam kökdən kəsmə. Amma həddini ver, başqa ali istəklərini üzə çıxar. Mənəvi istəkləri üzə çıxar. Bunun üçün zəhmət çəkmək lazımdır. İçərdəki istəkləri üzə çıxartmaq üçün insan nəfsi ilə qılınc əlinə götürsün gərək, vuruşsun. Deyirlər, əvvəl aşiq olun, sonra qaçın məşuqumun yolunda. Yox, əvvəl qaç məşuqun yolunda, sonra aşiq ol. Qayda belədir. İmam zamanı sevim, sonra əhd duası oxuyum. Yox, 40 gün əhd duası oxu ki, imam zamanı sevəsən. Əvvəl qaç, çalış, özü vur, dağıt, içində olan o meyilləri, istəkləri ayağın altına qoy ki, nəhayət uzun müddətdən sonra bu eşq başlasın özünü göstərməyə, ondan sonra gör insan olmaq nə deməkdir, ondan sonra gör ləzzət nəyə deyirlər, sən dünənəcən ləzzət ləzzətli yeməyə deyirdin, gör sən nə gündəsən ki, bunu ləzzət sayırsan, sən deyəcən ləzzət filan-filan şeylərə deyirdin, Mən demirəm, onlar ləzzət deyil, amma ləzzət yanında ləzzət deyil. Həqiqi ləzzət yanında. İnnəkə qadixun ilə rəbbikə kədxan fə mülaqi. Allah bizi xəbərdar eləyir. Ey insan, öz sadə dilinəndə söhbüsünə deyir, sən Rəbbivə doğru əzab əziyyətlə yol gedirsən, özü də necə əzab əziyyət? Yəni, qadixun ilə Rəbbikə təzdən deyir, kədxan. Yəni ki, bilirsən, nə əzab çəkəcəksən, nə çətinliklər çəkəcəksən? İnnə məl usri yusra.
ürəyi soymur. Fə innə məəl usri yusra. Həqiqətən çətinliyin yanında asanlıq var. Sonra təzdən deyir, həqiqətən çətinliyin yanında asanlıq var. Yəni, həyat çətinliyidir, hərdən asanlıq da var. Elə bil ki, bir suda üzür. Suda üzmək əsas işidir, hərdən nəfəs alır. Çətinliyin yanında asanlıq belədir. Çətinliyidir, hərdən nəfəs almaq üçün fürsət verir. Biz amma o nəfəs almaq üçün fürsəti əsas hesab edirik. Deyir, əsas bu olmalıdır, hərdən bir üzməli. Yox, biz üzməyə gəlmişik dünyaya. Çətinliyə düşməyə gəlmişik. Yalandan deməyə, inşallah, bizim bədbəxtliyimiz bundadır. Yalandan deyirik ki, inşallah belə olmayacaq. Əziyyətsiz olmayıb, olmayacaq. Niyə deyirlər ki, filan arifə, həqiqi arifdən danışıram, hoqqabaz arifdən yox. Yəni, Allahın övliyalarından danışıram. Doğrudan da deyirlər, övliyalara hörmət edin. Bilirsiniz, niyə onlar hörmətə layiqdir? Çünki çox zəhmət çəkiblər, çox zəhmət çəkiblər. Nə qədər özlərini vurublar, biz kef eləyəndə onlar özlərinə o qədər əziyyət dadırıb ki, gəlib Allaha yaxın olublar. Ona görə deyir, onların ayağına dur, onlara hörmət göstər. Onlar hörmətə layiqdir. Onlar kişi adamlardır, kişi. Kişi, bax, buna deyirlər. Hərdən deyir, kişidir. Flancır vurdu, yıxdı, dağıtdı, kişi budur. Ələl-əsəlam buyurur ki, kişi odur ki, öz nəfsinə qələbə çalsın. Əşcəun naz mən qələbə həva. Başqalarına ziyan vuran yox, özü öz nəfsini əzən kişidir. Övliyalar ona görə kişilik adına layiqdirlər ki, bu işi bacarıblar. Biz o qədər hərdən qəflətə düşürük ki, reallıqları o qədər unuduruq ki, ölüm də yadımızdan çıxır bizim. Hamı bilir, öləcək. Amma nə qədər gəlir xatırlayır, öləcəksən, gör bizi şeytan hərdən nə vəziyyətə qoyur ki, özümüzü aldadırıq, deyirik, indiyəcən axı belə ölən qonşu olub, mən olmamışam. İndiyəcən elə qohumlar ölüb. Bilirik ki, bu da öləcək, qəbrə gedəcək, ən azından bir qorxuya düşsün, fikirləşsin ki, nə olacaq orada, bir dəqiqə ehtimal versin, görün bizi nə qədər qəflətə salıblar ki, ölüm kimi real bir şeyi də unutturur bizə bu dünya. O da bizim yadımızdan çıxır. Arzular qoymur. Puç-puç arzular aldatmasın bizi. Dualar eləyir hərdən ad günlərində, toylarda. Otururlar, deyirlər ki, Allah səni bütün arzuları ruha çatdırsın. Yalan duadır, qəbul olmayacaq. Əvvəldən deyirəm. Heç allanıb eləmə bu dualara. Allah səni bütün arzuları ruha çatdırmayacaq. Ya deyir ki, həmişə var olasan. Mən başa düşmürəm bu dua nə deməkdir. Həmişə var olasan. Həmişə əbədiyyət nəzərdə tutulursa, sən dedin, demədin, var olacaq. Dünya nəzərdə tutulursa, necə yəni, həmişə var olasan. Doğrudan da bizə gülməli gəlir, amma bu bizim şuur altımızda olan sözlər de dilimizə gəlir. Biz bilə-bilə ki, həmişə var olmayacaq, deyir, həmişə var olaq. Yəni, yasda doyulur, axır qəmin olsun. Yasda doyulur. Axır qəmi olmayacaq bunun. Bunun mütləq başqa da qəmlər olacaq. Bu xam xəyallar bizi reallıqdan ayırır. Biz reallığı dəyərləndirsək, bilərik ki, biz amansız bir döyüşdəyik, bir müddət dözək, bu istəkləri vuraq, amma tam aradan aparmayaq. Dinin gözəlliyi budur ki, deyir ki, o meyllər, məsələn, cinsi meyl var, evlən. Başqa dinlər kimi demir, yox, onu tam yox elə, evlən. Yuxu istəyin var, yat, amma biraz az yat. Yemək istəyin var, ye, amma biraz az ye. Həddəri müəyyən edir, demir, heç eləmə. Evdən çıxıb pul qazanmağa gedirsən, ibadət edirsən. İbadət 10-dursa 9-u halaldan ruzu qazanmaqdır. Bunların hamısını elə. Amma o həddər var, həddi aşma. İstəklərin getdiyicə denən diyan deməyi bacar. Saxlı onu. Necə Ramazan ayında bacarırsınız? Ramazan ayında niyə biz Allaha yaxınıq? Çünki üstdə olan meyllərə yox demişik, içərdəkilərdən biraz üzə çıxıb hiss elətdir. Ona görə halımız dəyişib. Günah eləmirik, biraz ləzzət alırıq, mənəvi hal tapırıq məclislərdə. Füzulinin, Nizaminin, Nəsiminin, ariflərin qəzəllərinə baxın. Məstidən danışırlar, şərabdan danışırlar, o bu şərabdan danışmır. Bax, o istəkləri üzə çıxart, Allah pərəsti istəyini. Məst olacaqsan, məst.
Heç bir məsti o məstiyə çatmaz. O məstidə baş ağrı yoxdur. Acılıq yoxdur. O məsti şirinliyim, şirin məstidir. İnsan keyf içində başa vurur həyatını. Hara baxır məst olur, məst halda gəzir. Qəzəlləri açın, baxın, o məsti hansı məstidir. Həmin o içərdə olan keyflərdir, daxildə olan ləzzətlərdir. Onu üzə çıxartmaq biraz zaman çəkir. Bizim əsas problemimiz budur ki, biz səbr eləyə bilmirik. Görür, istəyir tez nəticə olsun, alınmır, yoruluruq, deyir, gedim elə yiyim içim gəzim özüm üçün. Və bu haçana üzə çıxası, haçana mən, bu çox çəkəcək mənim üçün. Ona görə biz məqsədə çatmırıq. Amma o meydana girək, döyüşək, mübarizə aparaq. O saat deməyək ki, görəsən nə oldu? Hasan, ümumiyyətlə, biz o maraqlandırmasın. Biz Allahın əmrinə itaət eləyək, özümüzə qarşı gedək, gedək. Bir gün yavaş-yavaş təzahürləri çıxacaq üzə. Elə ki, üzə çıxdı ondan sonra sənə gətirib bütün dünənə zən ləzzət saydıqların, hamısını versinlər ki, bir zərrə bu ləzzətdən, həqiqi ləzzətdən imtina elə razı olmayacaqsan. Deyəcəksən, hamısı getsin o tərəfə ki, mənə mane olmasın, mən tapdığımı tapmışam. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبالحسين يا الله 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 إله əllərimizi nə ümid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. İlahi, bu danışılan sözləri həm danışanın, həm eşidənlərin qəlbində təsir elə. İlahi, bizi öz bildiyimizə əməl eləyənlərdən qərar ver. İlahi, bu orucluğu bizə axır orucluq qərar vermə. Sənə and verirəm bu ayın şəhidi, ələl-əsəlamın ehtiramına, bu ayın feyzindən bizi bir nəsib eləmə. İlahi, bizi bu ayın bağışlananlarından qərar ver. Onlar ki, bu isti günlərdə yaxından, uzaqdan zəhmət çəkib bu məclisləri öz iştirakları ilə abad eləyirlər. Dünya və axirətlərin abad elə. İlahi, hər kimin nə dərdi var, nə hacəti var, dərdin götürüb sənin evvə gəlib. Səni and verirəm Əli İbni Əbi Talib ehtiramına, hamımızın hacətlərimizi rəva elə. İlahi, bizi bugün öz evindən əliboş, naümid yola salma. İlahi, bütün çətinliklərimizi öz qüdrətli əlindən həll elə. Kimlər ki, bizdən dua istəyib, iltiması dua deyiblər, hamısının hacətlərin rəva elə. Ömrümüzün axırınacan bizə halal bir minnət ruzu mərhəmət elə. Hər kim hər nə vasitə ilə, elmi ilə, malı ilə, canı ilə din və xidmət eləyir, dünya və axirətlərin abad elə. İslama, müsəlmanlara, xalqımıza xəyanət eləyənləri zəlil elə. Övlad həsrətində olanlara salih, sağlam övlad nəsib elə. Bütün maddi çətinliklərimizi, sıxıntılarımızı öz tükənməz xəzinələrindən həll elə. Ramazan ayının Qədir gecəsinin feyzindən bizi bir nəsib eləmə. Öz evin ziyarətin, Məkkə, Mədinə ziyarətin bütün arzusunda olanlara bu cəmə qismət elə. İmam Zaman ağanın mübarək olan qəlbin bizdən razı və xoşnud elə. Ağamızın zuhurun tez elə.